Bir kör tanıyorum. Gözü körse de, özü kör değil. Bəzən qəm odunda qovrulursa da, ağlına, hissinə onan kör deyil. Gecəli gündüzlü yazır, oxuyur, ağlının gözüylə o görür, duyur. Ancaq biri də var. Kör deyilsə də gözü görmür. Dostu göz önündə öldürülsə də görmədim deyir. Yaxşı ortaq da yamanı görmür. O sahada baxır, zamanı görmür. Fikrini, hissini ucadan deməz. Bəzən gördüyünü görmək istəməz. Gözləri görməyən kör deyil hələ. Görmək istəməyən kördü deyərdim. Belə müqavvaya, belə cahilə, həyatın özü də gördü deyərdim.